Hər vaxtınız xeyir olsun. Yaxşı ki varsan proqramında sizləri yenidən xoş gördük. Bu dəfə də sizə ziyalı bir ailənin iki övladı, bizim qəhrəmanlarımız Sevinç və Yusifi çəkib sizə göstərəcəyik. Bir şey də vurğulamaq istəyirəm ki, bizim dostlarımız görmə məhdudiyyətlidir və musiqiçidir. Elə musiqiçi demişkən, iki də musiqiçi qonağımız olacaq. Biri bəstəkar, biri isə ifaçı. Proqramımız çox maraqlı olacaq, bunu vurğulamaq istəyirəm. Elə isə bizdən ayrılmırsınız, nələr olacaq, nələr özünüz görsəniz daha yaxşı olar. Elə isə getdik. Sevinç Tofiq qızım, bizim bəstəkarımız, dəyərlimiz, sevdiyimiz bir insan. Şu aləmində çox bu insanı tanıyırlar əlbəttə ki, bir də burada bizim balamız var, Sevinç balamız. Balaca Sevinç. Balaca Sevinç. Balaca Sevinç. Və çox gözəl səsi var və çox gözəl kanonda ifa eləyir və bizim iki qəhrəmanımız var sözsüz ki, bir də burada bir dostumuz var, gəl bura, gəl sən də gəl, gəl sən də burada otur, gəl bura. Yusif. Hə? Necəsən? Yaxşıyam. Yaxşısan. Yusif neçənci sinifdə oxuyur? İki. İkinci sinifdə. Necə oxuyuruq Yusif? Yaxşı oxuyuruq? Yaxşı. Yaxşı oxuyuruq. Hələ birazdan daha yaxşı biləcəyik. Bəs Sevinç, sən neçənci sinifdə oxuyursan? Dördüncü sinifdə. Dördüncü sinifdə. Bəli. Sən necə oxuyursan? Əla. Əla. Mən bilirəm sən əla oxuyursan. Sadəcə bu sualı verirəm ki, bizi izləyən tamaşaçılarımız var. Onlar da bilsin ki, bizim Yusifimiz, Sevincimiz necə oxuyur. Sözsüz ki, nə gözəl adları var, Yusif Sevinç. Bu adları kim qoyub? Sual verək də, əslində, burada bizim nənəmiz də var. Niyə anasına soruşaq? Elə birinci sizdən soruşaq. Necəsiz? Sağ olun, yaşayam. Adınız nədir? Qəmər müəllimə. Qəmər müəllimə. Bəli. Uşaqların nənəsisiniz? Bəli. Ata nənəsi yoxsa ana nənəsi? Ata nənəsi. Ata nənəsi. Mən bu uşaqlar sizi necə çox istəyir, ay müəllimə? Bu gəlin sizi necə çox istəyir, ay müəllimə? Bu nə sevgidir? Biz bir-birimizi çox istəyirik. Uşaqların adını kim qoyub? Qızın adını anası qoyub, oğlunun adındakı mən qoymuşam. Bax, sizi ailə üzvləri çox istəyir. İnanın ki, mən də sizi çox istədim. Çox sağ olun. Yəni, 5 dəqiqə, bəlkə də 6 dəqiqə olar ki, biz bir-birimizi tanıdıq. Amma həqiqətən, mən elə bilirəm ki, artıq illərdir ki, mən Qəmər müəlliməni tanıyıram. Sağ olun, çox sağ olun. Qəmər müəllimə, hansı məktəbdə çalışırsınız, neçə ildə artıq çalışırsınız? Əfsan qəsəbəsində 281 saylı Vaqif Mirzəliyev adına tam orta məktəbdə işləyirəm və o məktəbin kollektivinə başda direktor olmaqla bəsti müəlliməyə, zavuçumuza və bütün kollektivdəki işləyən, çalışan, əziyyət çəkən müəllimələrə hamına salam göndərirəm. Və bizim dəyərli bir müğənnimiz var, Respublikanın əməkdar artisti Nuriyə Hüseynova və onun burada qızı var. Elə gözəl adı var, adını özündən soruşacam, düzdür. Mən də hər kəs salamlayıram, dəvətiniz üçün təşəkkür edirəm. Adım Çilənaydı, mənası ayın, yəni mən bildiyim qədərilə ayın işıq saçması, çilənməsi deməkdir. Əslində, çox sadədir. Bu qədər. Xoş oldu mən də burada olduğum üçün, uşaq bu gözəl balalarla tanış olduğum üçün, anamızla, bacımızla xoş oldu yəni burada iştirak eləmək. Neçə vaxt artıq ifaçılıq sənəti ilə məşğulsuz? Mən ümumiyyətlə Bülbül adına məktəbi bitirmişəm, fortepiano sinifini, Bakı Musiqi Akademiyasını bitirmişəm. Bakı Musiqi Akademiyasını? Bəli. Neçənci ildə? 2007-də daxil oldum, 11-də bitirdim. Onda biz bir-birimizi görmüşük ki orada. Hansı, kimi sinifində idiniz? Tarix nəzəri, xor dirijorluğu bitirmişəm. Hə, mən vakalı bitirmişəm ona görə. Və mən bu yaxınlarda da 2021-ci ildə magistraturaya daxil oldum. Bakı Musiqi Akademiyasında təhsil aldım yenədən. Və hal-hazırda Memarlıq və İncisənət İnstitutunun Musiqi Tarix Nəzəriyyəsi şöbəsində elm işçi hal-hazırda. Mən yavaş-yavaş keçmək istəyirəm. Biraz da anamızla söhbət eləmək istəyirəm, ondan sonra keçirəm Sevinç xanım yana. Sevinç xanımla biraz daha çox söhbət eləyəcək. İcazı versən də Sevinç xanım burada eləşəm. Siz necəsiniz? Çox sağ olun, çox sağ olun, minnətdarım.
Mən indi sizi başa düşürəm ki, qaynananı niyə bu qədər çox istəyirsiniz? Mənim qaynanam həqiqətən istəməli qaynanalıdır. Ümumiyyətlə qaynana yox, mən deyərdim ki, ana. Həqiqətən. 11 Adınız nədir? Gülnisə xanım. Gülnisə xanım. Bəli. Neçə ildir artıq deyirsiniz? 11 ildir bir yerdə yaşayırıq. Bir ömür bir yerdə yaşayaq inşallah. İnşallah. İnşallah Allahın izniylə. Bəs qaynata yaşayır yoxsa bəli, Allah ömrünə bərəkət versin. Amin. Allah canı sağ eləsin. Bəli, yaşayır. Çox gözəl insandır. Yəni qohumluq əlaqəsi yoxdur da sizdə, hə? Xeyr, heç bir qohumluq əlaqəmiz yoxdur. Bəli. Bizim Afrodan görüntülərimiz var. Gəlin o görüntüləri izləyin. Təkrar proqramımız qaldı yerdən davam eləyəcək. Mən istəyirəm bir balaca Yusiflə, Sevincdən danışım. Onlar uşaqlıqdan doğuşdan belə görmə zəifliyi var. Bizim hər iki evladımız anadan gəlmə görmə əngəllidirlər. Diaqnozları genetikdir, amma görmə sinirin atrofiyasıdır. Bu anada, atada və yaxud da ki, belə deməyin, Lordin nə deyir, nəsildə kökdə kimdəsə var? Bəli, var, ata-babamızda. Ata-babamız. Atamızın, elə bir ki, uşaqların atasının babalarında var bu diaqnoz. Amma atada, sizdə belə... Xeyr, qəti heç birimizdə yoxdur. Deməli, bu genetik olan şeylər həqiqətən doğruymuş. Bəli. Genetik xəstəlikdir bizdə. Bəs neçə yaşında bildiniz? Yəni bu artıq bu Sevinci 6 aylığında bildik, Yusif də 4 aylığında. Hiss olundu ki, artıq problem var. Sonra həkimə müraciət etdiniz, artıq orada gördüm. Belə həkimə müraciət edərkən həkim bizə bildirdi ki, yəni bu uşaq görmə əngəlli uşaqdır. Ondan sonra da bəli. Yəni şükür bu günümüzə, hər iki evladımız istedadlıdır, maşallah olsun. Sevincin həm çalmağı, kanun aləti üzrə, üstə gəl oxumağı. Bu arada 5 nömrəli internet məktəbinin başda direktorumuz İradə xanım olmaqla, bütün müəllim heyətinə, ələxsus da Sevincin üzərində böyük əməyi olan Əlveys müəllimə, Dürrə müəlliməyə, Yusifimin müəllimi olan Zeynəb müəlliməyə, Aytən müəlliməmizə, kanun aləti üzrə Sevincin üzərində hədsiz çalışan, bütün əməyi, əziyyəti keçən Arzu müəlliməyə çox dərin minnətdarlığımı bildirirəm. Sağ olsunlar, var olsun. Həqiqətən uşaqlarımızın üzərində çox əziyyətlər var. Sevinc bax kanonda artıq ifa eləməyə başladı. Özü seçdi kanon, yəni ifa eləsin, yoxsa siz və yaxud da nənəsi kimsə məsləhət gördü ki, oraya kanonda ifa eləsin, daha yaxşı olar. Sözün düzü, yəni kanon aləti, belə deyək, ansamblda tək xanımlar ifa etdiyinə görə, həm də ki, o alətin musiqisini çox sevdiyimə görə, mən səsi sevincə məsləhət gördüm, özü də qulaq astı və Arzu müəlliməni də nə yaxşı ki tanımışıq, Arzu müəlliməni də sayəsində çox nailiyyətlərimiz oldu. Özü də bəyəndi, şükür Allah ki, bugünkü gündə gözəl ifa edir. Bəs Yusif hansısa bir musiqi alətində ifası var, yoxsa? Yusif hələ ki, ikinci sinifdədir və 38 nömrəli musiqi məktəbindədir. İkinci sinifdən musiqiyə götürüldüyü üçün hələ yenidir, amma qarmon aləti üzrə çalır Vüsal müəllim, sağ olsun. Yusif şeir bilirsən sən? Bəli. Hansı şeirdir bizim üçün deyə bilərsən? Mən də bildim ki, Yusif yaxşı oxuyur. Sənə zəfər yaraşır, bu gün hisslərim yarışır, sevinçlə qəhər qarışır, sən qalibsən Azərbaycan, səməndə quşlar sevinir, günəşin yayın sevinir, qışında yayın sevinir, sən qalibsən Azərbaycan. Alqışlar, alqışlar. Hə, indi gəlirik bizim Nazlı qızımızın yanına. Kanonla neçə ildir məşğulsan? Kanonla demək olar ki, yəni ikinci sinifdən gedirəm, yəni bir dəqiqə, yəni kanonda ikinci sinifdəyəm. Kanonda ikinci sinifdəsən, ikinci sinifdən də gedirsən artıq. Bəs oxumağa haçan başladı? Oxumağa elə ikinci sinifdən başladım. Aynurə müəllimə, yəni sağ olsun ki, yəni mən bu həddə çıxarıb. Bu ildən də ki, dördüncü sinifdən, yəni Gülay müəlliməyə yanına gedirəm, yəni xor müəlliməsi də o da. Aha. Yəni onun yanına gedirəm. Yəni o da sağ olsun ki, yəni mən bu həddə çıxardım. Müzik
İndi isə suallarımız elə Sevinç xanım olacaq. Çünki Sevinç xanımın həyat və yaradıcılığı o qədər zəngindir ki, neçə saat danışsaq, neçə günlər danışsaq bitməz. Düzdür Sevinç xanım? Niyə gülürsən Sevinç xanım? Sizi xoş gördük. Burada mən qonaqlarımızı da salamlayıram, gül balalarımızı salamlayıram. Allah bütün dünyada yaşayan balalarımızı qorusun, xoşbəxt olsunlar. İnşallah Allah Taala bu gül balalara da şəfa versin. Amin. Sevinç xanım, hal-hazırda mən görürəm ki, Çelenay xanımla siz bərabər iş birliyiniz var və bir çox sənətçilərlə işləmişsiniz. Bir dənə məndən başqa, heç onu keçirəm. O da mənim səhvim ucbatındandır. O da mənim səhvim ucbatındandır. Yəni Sevinç xanımdan çox möhkəm yapışmamışam. Amma bu dəfə bir xahişim olacaq. Özümə görə yox. Əslində proqram izləyəndə elə özünüz görəcəksiniz ki, Sevinç xanımdan mən nəyi xahiş elədim. Onu birazdan biləcəksiniz. Amma çox müğənnilərlə, sənətçilərlə bir yerdə çalışmışsınız. Nəyə görə Çelenay? Son zamanlar mən Çelenayı çox izləyirdim. Çelenayın çox möcüzə bir səsi var həqiqətən. Mən bir mahnımı ilk dəfə Cavid Qurbanovun sözlərinə mahnı hədiyyə elədim Çelenaya. Çox möhtəşəm oxudu. Hətta mənim yanımda, ətrafımda olan xanımlar da belə o mahnını dinləyəndə ağladılar ki, nə gözəldir, nə gözəl bunun səsi var. Yəni Çelenay mahnılarımı, mənim o lirika mahnılarımı oxuyanda o mahnıları bu xanım yaşayır. Necə ki, bəstəkarın ürəyindən gəlir, o mahnını bəstəliyir, yaşayır. Müğənni də o mahnını yaşamalıdır ki, o mahnı daha da möhtəşəm alınsın. Çox bəyənirəm o xanımın səsini, həm mədəniyyətini, həm əxlaqını, həm də hər tərəfli xanımdır da belə deyək. Neçə nəfər sənətçi ilə siz çalışmışsınız bir yerdə? Ümumiyyətlə, bütün sənətçilərlə mən çalışmışam, sizdən başqa. İnşallah sizinlə də bir gözəl mahnı işləyərik, mütləq. İkinci Qarabağ müharibəsinə qədər Sevinç xanımın daha çox bəstələdiyi mahnılar vətənpərvər mahnıları idi. İndi ikinci Qarabağ müharibəsindən sonra ilk bəstələdiyiniz vətənpərvər musiqi var yoxsa yoxdur? Mən şəhidlərimizə bəstələmişəm, onların mən ruhu qarşısında baş əyirəm, onları yaşatmışam mən. Onlar bizim qəlbimizdə yaşayırlar, onlara mahnılar bəstələdim. Ən birinci elə mahnım, vətənpərvər mahnım bizim generalımız Polad Həşimova bəstələdim. İnanırsınız, onun ölümü mənə çox təsir elədi. Həmən anda mən oturub o mahnını bəstələdim və mahnının sözləri Baba Vəziroğlu, ifası Cahangir Qurbanov, aranjmanda Fərahim Sadiqə təşəkkürümü bildirirəm. Mahnı möhtəşəm alındı. İnanırsınız, o mahnını mən bəstələyəndə artıq mən ağlayırdım. Yəni, o qədər görüm, gözünüz dolub. Bəli, o qədər təsir etdi mənə, o qədər təsir, yəni çox təsir elədi. Nəinki bizim generalımız, bütün şəhidlərimizə mən demək olar ki, bütün deyəndə ki, yəni ümumi də belə bəstələmişəm. Və burada mən bir şey vurğulamaq istəyirəm. Sizin bir medalla tərtif olunmuşsunuz. Elə istəyirəm bu haqda bir məlumat verəsiniz. Bu yaxında General Polad Həşimovun qızıl medalını təqdim etdilər mənə. Medalı isə mənə Səmaya ana bunu mənə təqdim elədi. Çox bir qürur vericidir, oldu. Həm sevindim, həm kədərləndim və necə deyim, ağır gəldi mənə. Həm sevindim, həm kədərləndim də belə deyim. Yəni, biz onu yaşadırıq. Bütün şəhidlərimizin ruhu qarşısında baş əyirəm, analarının qarşısında mən baş əyirəm ki, bizim Azərbaycanımız belə vətən pərvər oğullar dünyaya gətirib və onlar bizim yolumuzda, bizim bu gül balalarımızın yolunda onlar xoşbəxt yaşaması üçün onlar öz canını vətəninə qurban verdilər.
sizdən bir xahişim olacaq demişdim. Xahişim əslində bizim balamız, sizin elə adaşınız Sevinç xanımla bağlıdır. Bizim sevincimiz, balaca sevincimiz. Mən istəyirəm ki, siz ona bir dənə qəşəng mahnı verəsiniz. Amma hansı janrda artıq onu özünüz seçə bilərsiniz? Mən bayaq Sevincin, balaca Sevincin səsinə qulaq astım. Çox istedadlıdır. Mən ümumiyyətlə balaca uşaqlara həmişə hər zaman dəstək olmuşam. Yəni ilk deyil bu. Və elə anasına da uşaqların nənələrinə də söz verirəm ki, Sevinç balamıza bir dənə qəşəng İgidlər yurdusan ey Azərbaycan mahnımı verib onu səsləndirsin. Çinana, sənin adın çox maraqlı addır. Bu adı sənə kim qoyub? Ki, mən həyatımın yarısı, adıma kiməsə baş salmaqdan keçib, inanırsınız. Bir yarısı da bizə keçsin də, mən bilmirəm. Məmuniyyətlə. Yəni, demək istəyirəm ki, ilk baxışda hər kəs bir az çətini çəkir, sonra başa düşəndə deyirlər, bu türk adıdır. Yəni, ayın çilənməsi. Sonradan çox bəyənirlər. Hələ o qədər olub ki, mənim adımı eşidib öz qızına, nəvəsinə qoyan insanlar olub. Elə. Adını sən kim qoyub? Özün dedin ki, mən doğulanda mənim adım Çilənay olsun. Mənim atam ümumiyyətlə maraqlıları sevir. O qədər olub ki, nəsildə də kiməsə adı qoyub. Çünki o həqiqətən onda beynində saxlayır ən yaxşı adları. Sevir ki, fərqli olsun adları. Qardaşın adı nədir? Türkel. Görsən də, onu da ata qoyub. Məsələn, mənim qızımın adı Aybikədir. Onu da atam qoyub. Qardaşınız ailəlidir? Qardaşım ailəlidir, hə, bəli. İki övladı var. Onların adı nədir? Qardaşım özü qoyub uşaqlarının adın. Atı deyib bəs də, tay. Biri Toğruldu, Toğrul, biri də Elmar. Əllərinə sağlıq, ürəyinə sağlıq, çox qəşəng və getdikcə də bilirəm ki, 100% yaxşı olacaqdır, gözəl olacaqdır. Sevinç xanım, bayaqları söhbətimiz yarımçıq qaldı. Türkiyədə tez-tez olursunuz və hətta deyim ki, Türkiyənin kanallarında belə biz sizi görmüşük. Bu nədən xəbər verir? Oradakı bəlkə musiqiçilərlə, müğənnilərlə çalışdığınız bir neçə proyekt var. Biz oğurlayaq da o proyektlər sizdən. Bəli, bir neçə kanallara, televiziyalara mən çıxmışam. Ən çox vətənpərvər mahnılarımla. Və bir başqa dəvət də aldım. Türkiyədə bir serial çəkilir. Bax, bunu biz oğurladıq. Çəkilir yoxsa çəkiləcək? Çəkiləcək. Sadəcə məni orada çəkmək istəyirlər. Payız geldi ömrüme, görüş yeri çam dumana büründü. Hele güzel ayrıldın ki benimle, hara baktın gözüme sen göründün. Hele güzel ayrıldın ki benimle, hara baktım gözüme sen göründün. Sen gedeli bitmedi, bitmedi geceler, gün ışığı
səmalardan yox oldum. Mənim sən o şübhələr, bəlkələr, sətir-sətir gözyaşımda boğuldu. Mənim sən o şübhələr, bəlkələr, sətir-sətir gözyaşımda boğuldu. Sən gedəlim gəlmədik sabahlar, hicran gəldi köçün qurdu sinəmdə. Bu baharda qayıtmadı durnalar, bu baharda arzum qaldı gözümdə. Bu baharda qayıtmadı durnalar, bu baharda arzum qaldı gözümdə. Bu baharda qayıtmadı durnalar, bu baharda arzum qaldı gözümdə. Səsinizə qüvvət. Proqramlarda əslində çəkmişik, söhbət eləmişik. Amma bir də sənin, ay Sevinç, deyir, özün yazırsan bunu. Bəli. Bir var bunu hansısa bir aparatda yazırsan. Xeyr. Çap olunur. Bir də var, amma sən bunu özün yazırsan. Xeyr. Elə bir şey, bu grifildə adı, bunun da adı pirborddur. Yəni bu grifillə biz yazırıq da, yəni vərəqi qoyuruq, hansısa bir vərəqi. İçinə qoyub onu yazırıq da, yəni bundan. Ha, bu üstü dəmirdən ibarətdir bunun, düzdür? Demə vərəqi qoysan bunun içərisinə. Yəni yazırsan, sonra bağlayırsan. Burada görürsüz ki, yəni 4 mıx var da, yəni bura hamısını basırsan vərəqləri, ondan sonrakı yazırsan. Amma bunlar hamısı bir-biri ilə eyni daxil. Sən bunu sonra necə oxuyursan? Baxın, burada altılıqlar, yəni 6 nöqtə var. Aha. Bunlardakı 6 gözdür də. 6 gözdə indi bunu bağlayana sonra biz hansısa vərəqi qoyuruq, ora nə istədiyi yazırıq da. Yəni. Deməli burada sən sıralama ilə də bilirsən ki, burada hansını nəyi necə yazacaq? Aha. Məsələn, baxın, birinci sətirdə 18 sətir, yox, 24 dənə yəni göz var. Aha. Amma belə aşağıya gedəndə yəni 18 dənə yəni sətir var. Burada sən yazmısan da, düzdür? Aha. Bu bizim məktəbdə şey keçirlər, yəni məktəb teatr dəftəri, yəni odur. İndi bura nə yazmısan, oxuya bilərsən bizim üçün? Burada məsələn nitq etiketləri yazmışam ki, hər bir xalqın öz milli təfəkkürünə uyğun etiket formaları var. Bunlar aşağıdakılardır. 1. Müraciət etiketləri iki yerə ayrılır. 1. Rəsmi müraciət. 2. Qeyri-rəsmi müraciət. Özündən yaşda olduqda yaxud ortada tanışlıq olmadıqda ona siz deyə müraciət olunur. Halaldı sənə. 2. Halaldı, halaldı. Yəni saxlamasam gedəcəkdir. İnsan var ki, kitabı üzrə oxuya bilmir, amma bu hissiyyatla maşallah, maşallah, Allah səni qorusun. Bəlkə elə, bax, bu cür gözəl bizim üçün oxudun kitabı. Bəlkə bizim üçün bir dənə qəşən şiir deyəsən. Şiir, bəli. Nizami Gəncəvinin Az Danışmağın Gözəlliyi. Şiir. Az Danışmağın Gözəlliyi. Bəli. Az danışansan, mən inanmıram sən az danışan olasan. Az Danışmağın Gözəlliyi şiirini bizim üçün səsləndir. Sözün də su kimi lətafəti var. Hər sözü az demək daha xoş olar. Bir inci saflığı varsa da suda, artıq içirəndə dərd verir odan. İnci tək sözlər seç, az danış, az din. Qoy az sözlərinlə dünya bəzənsin. Çox az sözün inci tək mənasız olmaz, çox sözün kərpic tək qiyməti olmaz. Əsli təmiz olan saf mirvarilər suya və torpağa min bəzək vurar. Ürəyi oxşayan bir dəstə çiçək, yüz xırman otundan yaxşıdır gerçək. Bravo, bravo, bravo. Xaş eləm, gürültülü alqışlayın. Zəif almış olmuş. Allah sizi qorusun. Yusifim, sən də qəşən şiir dedin.
Çox xoş oldu sizi tanımaq. Həqiqətən çox xoş oldu. Ziyalı bir insanlarla, ziyalı bir ailə ilə tanış olduq. Mən də ilk növbədə Toşqun müəllim sizə, layihənin rəhbərinə özləri minnətdarlığımı bildirirəm. Sevinç xanıma, Çilanay xanıma. Çox sağ olun, var olun. Ard olsun verişinizin, uzun ömürlü olsun inşallah. Çox sağ olun. Amin. Biz sizə təşəkkür edirik və keçmək istəyirik bu gözəl nənəmizin yanına. Yaxşı ki, bu nənəmiz var. Yaxşı ki, siz bax, bu insanlara qolqana dolursunuz, onlara sevgini ötürmək. Çünki azdan çoxdan siz bu həyat təcrübəsi var sizdə, bu həyatın təcrübəsini görmüşsünüz və onu sevərək nəvələrinizə, gəlininizə, övladınıza ötürə bilirsinizsə və elə müəllimə çalışırsınız, şagirdlərinizə bunu ötürə bilirsinizsə, nə xoş sizin halınıza. Sizə təşəkkür edirəm, çox sağ olun. Əziyyət çəkdiniz, vaxt ayırdınız. Siz ki, bu uşaqların qəlbini sevindirdiniz, Allah da sizin qəlbinizi sevindirsin. Sevinç xanıma da, Çilana xanıma da təşəkkürümü bildirirəm. Çox sağ olun. Verilişinizin ardı həmişə uzansın. Yəni, ardı olsun. Siz də elə necə bu cür səmimi, gözəl insansız həmişə də belə qalasınız. Çox sağ olun, Coşqun müəllim. Siz sağ olun. Çox xoş oldu sizi görmək. Mənim üçün də çox xoş oldu. Layihəniz möhtəşəm, veriliş möhtəşəm. Yəni, uşaqları sevindirirsiniz siz. Amma mən sizdən bir xahişim var ki, uşaqlarla çox işləyirsiniz də, istedadlı uşaqları mənə yönəlt. O xahiş bizim gözümüz üzərinə, bizim başımızın üzərinə, o nə deməkdir? Və elə mən buradan Nuriyyə xanıma salamlarımızı göndərmək istəyəm. Nuriyyə xanım da bizim proqramımızda çəkilib, dəyərli sənətkarımızdır, elə onun dəyərli qızı da buradadır. Mən də istəyirəm ki, sən də öz sözü bizim proqramımız üçün deyəsən. Mənə çox xoş oldu belə bir layihədə yer almaq. Sizə təşəkkür edirəm Sevinç xanıma və bu gözəl ailə ilə tanış oldum, bu gözəl balalarla. Tanış oldum, uğurlar arzu edirəm, inanıram ki, gələcəkləri çox gözəl istedatlıdırlar, çünki çox gözəl bir gələcəklər olacaq. Yolları açıq olsun. Bizdə nə lazımsa, öz peşəmizə yaxın olduğu üçün köməkliyi eləyə bilərik, inşallah. Belə. Ürəyimi sənə açsam, dərtlərimi sənə danışsam, nə elərsən mənə görə, nə elərsən? Sənlən imtad istəsən, nə elərsən mənə görən, nə elərsən? Bizim üçün sonda bir mahnı səsləndirəcəksən, nənə mahnısı. Bu hansı nəniyə gedir? Bütün nənələrə gedir? Bəli. Yoxsa birinci öz nənəmizə gedir? Bütün nənələr. Bütün nənələr, quzu kəsərəm sənə. Vasif Məhərrəmliyənin bu ata mahnısı idi, yəni biz onun nənə adı verdi. Sonda bütün nənələr üçün... Bizim sevincimizdən bir mahnı gəlir, elə proqramımız da yavaş-yavaş yekunlaşır. Çalışın, salamat qalın, gələn həftə eyni saatda görüşmək ümidi ilə özünüzə